Salam dəyərli izləyicilər, bu gün sizə Masazır qəsəbəsində əsas yolun kənarında çox keyfiyyətli gözəl binalardan biri olan Ömər MMC inşaat binasında gözəl bir səliqəli təmirli, deyərdim super təmiri belə bir mənzil çəkib təqdim edirik. Koridor hissədir. Burada hamam sanitar qovşağıdır. Belə bir geniş hamam sanitar qovşağı var dəyərli izləyicilər. Sadəcə hamam aksesuarları qoyulmayıb, alan adam öz zövqünə uyğun qoyacaq. Mətbəx mebelində hamam sanitar qovşağı da. Buradan belə bir kiçik yataq otağı var. Digər ikinci otaq. Baxın, işıqlı, təmirdən yenicə çıxmış gözəl bir mənzil. Hündür pəncərəsi, proyekt çox gözəl proyektdir. Baxın, həyətə baxır mənzil. Binanın həyətinə baxır, sakit bir ərazidə yerləşir. Bütün materiallar bahalı materiallardan alıb təmir olunubdur. Dosta qardaşa layiq gözəl bir mənzildir. 3 otağa peredelkadır. Baxın, buradan daxil oluruq. Belə bir otaq. Baxın, dəyərli izləyicilər. Ömər MMC binası çox gözəl binadır. Studiya mənzildir. İstəyən adam aldıqdan sonra zövqünə, istəyinə uyğun mətbəx mebeli alıb özü qoyacaq inşallah. Balkon hissədir. Çox geniş balkonu var. Baxın, balkon hissədir. Burada belə bir balkonu var. Kombi xəttləri qoyulub. Mənzil istipoldur. Giriş hissə gördüyünüz yer kafel, hamısı istipoldur. 9 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. 65 kvadratdır. 3 otağa peredelka studiya mənzildir. Qiyməti 91 min, kupçalı binadır. Masazır dairəsindən 500 metr məsafədədir. Çox keyfiyyətli tikilən bir binadır. Mənzil təmirdən çıxmış, təmirdən sonra yaşayış olmayıb. Sadəcə ev sahibinin xaricə köçlə bağlı satılır mənzil. Qeyd olunan nömrə ilə əlaqə saxlayıb gözəl bu mənzil barədə digər məlumatları ala bilərsiniz. Masazır ərazisində, Xırdalan ərazisində mənzil almaq, satmaq istəyən şəxslər agentliyimizdən əlaqə saxlaya bilər. Diqqətinizə görə sağ olun, salamat qalın.